Bugün Bakıda xəstəxanaların idarə olunmasında müasir informasiya texnologiyalarının tətbiqinə həsr olunan konferans keçirilib. Nazirlər Kabinetinin Sosial Məsələlər üzrə Şöbəsinin müdiri Musail Əkbərov tədbiri açıq elan edərək deyib ki, ölkəmiz sosial-iqtisadi inkişaf yoluna qədəm qoyub. Bildirilib ki, ümummilli lider Heydər Əliyevin əsasını qoyduğu bu siyasət Cənab İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Son dövrlər səhiyyə sahəsində aparılan uğurlu strategiya bunu deməyə əsas verir. Vurğulanıb ki, ilbəil ölkəmizin ayrı-ayrı regionlarında, eləcə də paytaxt Bakıda yeni xəstəxanalar istifadəyə verilib. Əhalinin sosial rifah halının yaxşılaşmasında səhiyyə sferasının rolu danılmazdır. Səhiyyə Nazirinin müavini Elsevər Ağayev diqqətə çatdırıb ki, səhiyyənin qarşısında durduğu əsas məqsəd vətəndaşlarımızın keşiyində dayanmaqdır. Qeyd edilib ki, artıq səhiyyədə 33 informasiya xidməti fəaliyyət göstərir. 2007-ci ildən bu yana 1 milyon körpə uşağa elektron sağlamlıq kartı tətbiq edilib. Sonra səhiyyənin informasiyalaşdırılması mərkəzinin direktoru Cəbrail Əsədzadə elektron səhiyyə, səhiyyədə informasiya və kommunikasiya texnologiyalarının tətbiqi mövzusunda çıxış edərək, ölkəmizdə səhiyyə sferasında qazanılan uğurlardan danışıb. Diqqətə çatdırılıb ki, tibbi xidmətlərin keyfiyyətinin yaxşılaşdırılması, səhiyyə təchizatının gücləndirilməsi mühüm əhəmiyyətə malikdir. İKT sahəsində ixtisaslı kadrların hazırlanması istiqamətində xeyli iş görülüb. Daha sonra müzakirələrə yer ayrılıb. Dünya Bankının eksperti Lajos Kovas dövlət xəstəxanalarının idarə olunması, Macaristan təcrübəsi, Dövlət Gömrük Komitəsinin Tibbi Xidmət İdarəsinin rəis müavini Səttar Yağubov, xəstəxanaların müasir idarə etmə sistemi və onun xidmət keyfiyyəti standartları mövzusunda məruzələr edib. Səbiyə Əliyeva, Ceyhun Rasimoğlu, Samir Paşayev, Səs TV.